Təkcə vətən uğrunda şəhid olanlar yox, elə onları yetişdirən ailələr də qəhrəman adına layiqdir. Bu sözü əslən İmişlinin 32 kəndindən olan Əli Quliyevin ailəsi haqqında əminliklə demək olar. Oğullarının şəhidliyi ilə fəxr edən, qazandığımız qələbəni özlərinə təsəlli bilən ailə bizi qəhrəmanımızın ömür yolu ilə tanış edir. Ailəsi 36 illik ömrünün 18 ilini xüsusi təyinatlı qüvvələrdə xidmət etmiş Əlinin qəhrəmanlıq yolunu nəsillərinin tarixi ilə bağlayır. Kökümüz, soyumuz da o 32-lər nəslindən gəlmiyor. Bizim o Pənahalıxın yanında o ki, Şuşanı tikənlərdənük biz. Şuşanın orada qala tikənlər, ondan sonra Ağdamda qala tikənlərdən 32-lərük biz, 32 kəndindənük. Ona görə də biz o kökümüzə baxırıq, qürurlanırıq və bizim qəhrəman olmaq istəyirik hamımız. Aprel döyüşlərində də iştirak edib, Tovuz döyüşlərində də iştirak edib. Nə qədər medallar varsa, hamısı qəhrəmanlığına görə orduda, düzülüşdə də iştirak elədiklərinə görə də medal alıb. Əlinin uşaqlığını xatırlayanlar, xüsusilə də orta məktəb müəllimləri deyir ki, o elə uşaq yaşlarından igidliyi, mərdliyi ilə seçilirdi. Bəzi adamlar da təbiətən sakit olur. Daxilində vulkan da var, həlatım da var. Əli məhz belə bir şagird idi. Təbiətən sakit idi. Məktəbdə şagirdlər arasında, müəllimlər də şagirdlərin arasında hamı elə bilirdi ki, Əli sakit uşaq. Tərbiyəli, sakit. Amma yeri gələndə həmin o daxilindəki vulkanlıq təlatı özünü göstərirdi. Bütün sinif yoldaşları bir çətinliyə düşəndə həqiqətən həmişə Əlini gözləyirdi ki, Əli gəlsin, biz bu işi həll eləyək, bu problemi sona yetirək. Müəllim darıxmayın, qoyun Əli gəlsin, Əliyə deyəcək, Əli məsləhət görəcək. Özüm də mən 1-ci Qarabağ müharibəsində iştirakçısı olmuşam, Azərbaycan bayrağı ordeni layiq görmüşəm. Amma ki, Əlinin, mən elə gəlir ki, mənim xəyalımda, mənim öz aləmimdə Əlinin yolu bizdən də ucadır. Hərbi yolunu seçməkdə təkan rolunu isə qardaşı Zaur oynuyor. Əli böyük qardaşını özünə örnək, ideal bilir. Onun yolu ilə getmək istəyir. Mən hərbidə işlədiyim müddətdə Əli mənim öz əskərim olub. Oradan bir-birimizə qüvvət verə-verə o peşəni də ona mənimsətdirdim və dedim ki, Əli, sən də ol hərbiçi. Ondan sonra Əlinin hərbiyə marağı artdı. Mən də papama söz vermişdim ki, mən hərbiçi olacam. O arzuma çatdım. Talih elə gətirdi ki, mən qarşısında qaldım. Mən təxris oldum. Əli oradan getdi, xüsus təyinatlılarda işlədi. Əlinin hərbi tarixi belə başladı. Ailəsi deyir ki, təkcə Əli deyil, elə özləri də nə vaxtsa müharibənin başlayacağını, şəhadət yolunun qaçılmaz olduğunu bilirdilər. Bilmək bir yana, hətta buna hazır idilər. Şəhidsiz müharibələr olmayır. Həmişə gözümüz açandan görmüş ki, müharibələr eşitmişik, kitablar da oxumuşuq. Həmişə qəhrəmanlar olub, ondan sonra şəhidlər olub. Şəhid müharibə qansız olmayır, qadasız olmayır. Orada şərəfli ölüm, orada şəhid olmaq da şərəfli ölümdür. Müharibəndə, şükür Allah müharibəndə dəmir yumruğu qurban olduğum prezidentimiz dəmir yumruğu ilə ermənilərin başına vurdu, qalib gəldi. Bizim də yaramıza məlhəm qoydu. Gülürdü, deyirdi, gediş var, dönüş yoxdur, mama. Həmişə məzuniyyətə gələndə bizə gələrdi. Mənə həm dayım oldu, həm də yoldaşımın qardaşıdır. Məyə baş çəkməmiş gedməz. Elə həmişə qəhrəman olmaq istəyirdi, o ucalarda olmaq istəyirdi. İki evladı var idi, o götürüb həmişə gələrdi bizə. Əlinin sonuncu telefon danışıqlarını xatırlayanlar onun müharibədəki uğurlarımıza necə sevindiyini vurguluyorlar. Getdiyim yolda asfalta çıxanda gördüm zəng gəldi, götürdüm, gördüm Əlinin səsidir. Başqa nömrə 055 ilə zəng eləmişdi. Dedi, papa, gördüm sevinəcək danışır. Dedi ki, papa, dedi, mən nə olub? Dedi, papa, erməniləri bu gecə leş-leşə qoymuşuq. Səngər hamısı meyit. Gördün aydın mənə, dedi. Müharibəyə gedəndə də danışanda deyirdi, atası ilə danışırdı, qardaşları ilə, mənlə də xüsusi danışır, deyirdi. Mama gəlibsə, gölün üstəyən konfetləri alacam, o çay kimi.
ürəyim deyirdim, canın sağ olsun, vətən sağ olsun bala. Deyirdim, amma dua elə, Laçına bayraq sancım, gələcəm. Kəlbətinlə də söz almaq olmurdu. Heç nə qədər danışırdım ki, qardaş, nə qayrısız, necədir? Deyirdi, hər şey yaxşı olacaq. Adı heç müharibədən qabaqlarda çox əməliyyatlara gedib gəlirdi də o. Bugün Əli Quliyevin təhsil aldığı məktəbə onun adının verilməsi məsələsi gündəmdədir. İndi də bütün valideynlər hər gündə mənə diqqət ayırır ki, müəllimə, Əlinin adı verilmədi məktəbə. Əlinin adı verilmədi. Ona görə də mən təhsil şöbəsinə, icra nümayəndəliyinə, icra hakimiyyətinə müraciət eləmişəm ki, Əlinin adı məktəbə verilsin. İndi Nazirlər Kabinetinin müəyyən sərəncamı gözlənilir. O gündən mənə elə gəlir ki, məktəbədə Əlinin adının verilməsi daha xoş olar, ruhu şad olar. Sanki kəndimizə qəbrəstanlığa gələndə bir nur gətirib. Baxın, əvvəl bura elə bir vəziyyətdə idi ki, inanırsa insanlar o qədər həmrəy vəziyyətdə gəldilər ki, bura onu dəf etdi. Amma bura gələndə sanki eləsən qəbrəstanlığa da sevindi. Əli ölümündən sonra vətən uğrunda cəsur döyüşçü, həmçinin Cəbrayılın azad olunmasına görə medalları ilə təltif edilib. Əlinin son mənzili olan məzarlıq bugün 32 kəndinin ziyarətgah yerinə çevrilib. Onun keçdiyi yol isə nəinki həmin kənd, ümumiyyətlə ölkə gəncləri üçün örnəkdir.